Salam değerli izleyiciler. Kadrlarda gördüğümüz bu məkan kafe adı altında pərdələnərək əxlaqsızlık yuvası kimi fəaliyyət göstərir. Məlumat üçün bildirək ki, sözü gedən obyektin nə rəsmi sənədi, nə də ki icarə müqaviləsi var. O cümlədən kafedə çalışan şəxslərin də əmək müqavilələri yoxdur. Amma nədəsə bu qanunsuz fəaliyyət göstərən kafenin sahibi Rövşən Şahverdiyevə gözün üstə qaşın var deyən yoxdur. Kadrlarda gördüyümüz yüngül həyat tərzi sürən bu dırnaqarası xanım da gənclərə 15 manada görüşdüyünü bildirir. 15 manada yaxşıdır. Qeyd edək ki, Rövşən Şahverdiyev bu çirkin və qanunsuz əməlləri ilə milli mənəvi əxlaqımızı tapdaq altına atır və gələcək nəsillərimizi məhvə sürükləyir. Ona da qeyd edək ki, Rövşən Şahverdiyev iş icraçısı vəzifəsində çalışır, qardaşı Kürdoğlu isə Şirvan şəhər bələdiyyə sədridir. Kola da bizim de, çay da, kofi de. Ne zamandır? Sizi de ona göre değilim. Siz senin kofi de, kola verin. Valla bir sonmaz. Sonmaz verelim. Bitirik verirsen ha yoksa? Ne varsın görüşürsen yoksa? Neyse? 15 mi? 15 mi? Yer yurt var yoksa? Yer var yoksa? Söyleyiş. Çölde. Ümid edirik ki, təqdim etdiyimiz bu faktlara Sabirabad rayon polis şöbəsi biganə qalmayacaq və qanuna müvafiq tədbirlər görəcək. Qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.